İstedadlı şagird. Qazaq müəllimlər seminariyasının direktoru Firudun bəy Köçərli birinci sinifə gələn şagirdləri qəbul edirdi. Növbə Vəkilov soyadlı iki qardaşa çatdı. Onlardan böyüyünün adı Mehdixan, kiçiyinin isə Səməd idi. Mehdixan iri bədənli, Səməd isə bədəncə zəif uşaq idi. Firudun bəy Mehdixanı göstərib dedi, sən qal, qardaşın isə gələn il gəlsin, hələ çox zəifdir. Bu sözlərdən təsirlənən Səməd dedi, Firudun bəy, siz hardan bilirsiniz ki, bu arıq bədəndə necə böyük ürək döyünür? Bu söz Firudun bəyə çox təsir etdi. Səmədi də birinci sinifə götürdü. Sən demə uşaq haqlı imiş. Zəif bədəndə böyük iradə olurmuş. Səməd seminariyanı əla qiymətlərlə bitirdi. O xalqını və vətənini ürəkdən sevən bir şair oldu. İndi Azərbaycanda hər bir kəs bu gözəl şairin Səməd Vurğunun şeirlərini əzbər bilir.